Davam edirik. Ötən il Şabranda özünü məşğulluq proqramı çərçivəsində 104 nəfərə aktivlər verilib. Bu ildə rayonda 100-dən çox ailə dövlət dəstəyindən faydalanacaq. Ümumilikdə son 4 ildə Şabranda 233 işsiz və iş axtaran şəxs ailə biznesini qurmaq üçün aktivlərlə təmin olunub. Şabranda özünü məşğulluq proqramı çərçivəsində işsiz və iş axtaran şəxslərin aktivlərlə təmin olunması prosesi davam edir. Bu ilin 7 ayı ərzində 62 ailə dövlət dəstəyindən faydalanıb. Özünü məşğulluq proqramında vətəndaş dövlətin verdiyi dəstək sayəsində öz biznesini qurur, iqtisadi proseslərin aktiv iştirakçısına çevrilir. Plastik avadanlığı qapıyı pencərə bağlayırdım, amma avadanlığım yox idi. Şabran rayon məşğulluq mərkəzinə müraciət elədim. Avadanlıqla bağlı çox sağ olsunlar işimi. Qəbulumu geri çevirmədilər, mənə avadanlıq verdilər. Təlimlərə getdim, gəldim, haradasa 10 günə zaman, haradasa 15-20 gün içində mənə avadanlıq verdilər, çox sağ olsunlar. 2019-cu ildə Şabranda 104 işsiz və iş axtaran şəxs özünü məşğulluq proqramı çərçivəsində aktivlərlə təmin edilib. Bu il isə daha 100-dən çox ailə dövlət dəstəyindən faydalanacaq. Uzun illərdir mebel ustası kimi, qapı ustası kimi çalışırdım. Əvvəlki avadanlıqlar bugünkü tələbata cavab vermir. Sağ olsun məşğulluq idarəsi ki, mən onlara müraciət elədim. Onlar da məni nəzərə aldılar. Təlimlərdən uğurla keçdim. Bundan sonra mənə də bu avadanlığı verdilər. Bu avadanlıqla mən işlərimi daha da yaxşı görə bilirəm, rahatdır mənim üçün. Daha da genişlənirmək fikrim var. Şabran rayonunda son 4 ildə 233 ailə özünü məşğulluq proqramından faydalanıb. Elmar Əbülfətoğlu, Qismət Sultanov, Şabran.